mozaika söküldü. Mozaika söküldü, yarıda qaldı. Və Təhsil Nazirliyinə biz məktub yazdıq və fasadın dizaynını da göndərdik Təhsil Nazirliyinə. Təhsil Nazirliyində deməli baxıldı o məktuba, ancaq bizə cavab gəlmədi. Sözün üzümə bir başa düşdüm ki, yəqin razılıqlar ona görə cavab verməyirlər də. Razı olmasaydı da bir zəng vurub deyərdilər ki, dayandırın, eləməyin. Və Təhsil Nazirliyi də yəqin ki, ondan rəngi də düşüb ki, biz o yarıdan sonra niyə işimizi dayandırmadıq, yenə davam elətdirdik. Mən belə düşünürəm. Məni çəkmək olmaz. Buranı çəkirəm. Ha. Buranı icazə vermirəm. Siz kimsiniz? Buranı mühafizəsi. Mühafizəsi oldu, mən də mehman şeyini. Yox, mən çəkirəm də. Başa düşürəm, buranı çəkmək. Hə, İsmail müəllim? Bu strateji obyekt deyil. Mən burada çöldəyəm, bir dəqiqə gözlə. O, get gör nə deyil. Yəni, şeydir, başa düşürəm, strateji obyektdir. Mən də elə bu strateji obyektin mühafizəsiyəm də. Dedilər ki, çəkiliş qoymayın, gəlsin çəkin. Kim deyib onu? Rəhbərlik göstəriş verir ki, çəkiliş. Rektor? Rektor deyil də, başqa rektordan başqa da rəhbərlik var. Gəlsin, mən özü deyilsin də, sən mən yəliyəsin. İndi yoxdur da, mən buradayım da, onu göstərişin yerinə yetirir də, deyirəm, olmaz da, deyirsən, gəlsin özü mənim. Mən deyirəm ki, qanunda yazıb olar da. Qanunda indi bunlar icazə vermir də, qanun nə qanun, deyirəm, icazə vermir də, qardaş. Mən deyirəm ki, qanunda yazılmış olar. Mənə də göstəriş verib, icazə yox. Mən də seçəcəm. Mən də qoymayacağam. İndi baxaq da, kim kimi. Qoymuram. Geç, harada deyirsən, müraciət elə qoyma. Deyir, rəhbərliyin biri budur. Gəlsin, salam eləşim. Araz müəllim, göstəriş verib ki, çəkiliş icazə yoxdur. Şakiriz sizin rəhbərliyi verib. Hə, hə. Rəhbərliyin icazə yoxdur, qardaş, bəs də, niyə söz birləşdirirsin? Rəhbərlər bunlara, onlar mənə deyəndən sonra gəlinə qədər, sən bir çəkiliş çəkiliş. Bax, qardaş, sənə çox xahiş. Rəhbərlik gəlir, deyə, gəlir. Müəllim. İsmail müəllim də gəlsin, hə, gəlsin görək. İcazə yoxdur. Gəl görün, İsmail müəllimlə belə xəfəsi söhbətləşək. Gel burada ha. İsmail müəllim. Çəkir, mən icazə vermirəm. Bir icazə. Mən gəlmişəm. Bax bu. Qardaş çək, ürəyim deyirsən. Ay sağ ol. Araz məni icazə yoxsa. Aa, bu danışır da, bu mənsin. Çəkin, çəkin, ürəyim. Onsuz var da, nə fasıl. Bu maraqlıdır ki, bunu niyə? Niyə? Sökür ləb, o səbəbi. Maraqlı hamısı saytlarda verilib, gedin oxuyun. Yaxşı, yaxşı. Maraqlı. Ha, heç bir şey. Qardaş da dirəşib elə, deyir ki, çək. Dedi axı çək, sənə rəhbərin sənə deyib ki, çək. İndi deyir çək, göstərək. Buranın ən gözəl mütəxəssisləri hamısı dağılıb gedib orada burada işləyirlər indi. Nurlan Əliyev adına qocalar evi. Bəli, Nurlan Əliyev qocalı, bəli. Amma sənin kimi riyakarlıqla qocalmıyor. Hal-hazırda biz Slavyan Universitetin qarşısındayıq. Gördüyünüz kimi Universitetin qarşısında olan Nizami Gəncəvi və digər tarixi şəxslərin mozaikası sökülür və Universitetin rəhbəri səbəb olaraq deyir ki, güya həmin daşlar tələbələrin başlarına düşürdü və s. Ona görə bunlar qərə gəliblər ki, bu mozaikaları söksünlər. Və hamı sosial şəbəkələrdə müzakirələrə qoşulur, hərə bir sual verir, hərə bir məntiq axtarır. Burada heç bir dərin məntiq axtarmaq lazım deyil. İyi dediyim ki, bax, bu universitetdən, Salvan Universitetindən Qiyas İbrahimov və Bayram Məmmədov kimi tələbələr çıxıb, hansılar ki, 10 may gül bayramına etiraz olaraq qamamızın heykəlində qul bayramımız mübarək yazılır və ona görə də hal-hazırda həbsdədirlər və dərhal o hadisədən sonra Prezident və Təhsil Naziri tərəfindən Universitet rəhbərliyi dəyişilir, təzə bir rektor təyin olunur və həmin rektor indi hal-hazırda Prezidentin gözünə girmək üçün girənlik eləmək üçün bax, bugün belə bir hərəkət edir. Tarixi şəxslərin mozaikalarını söktürür. Yəni, həmin rektor bununla göstərmək istəyir ki, o artıq universitetdə şahdır və burada anarxiya yarada bilər, burada tələbələrə diktə eləyə bilər və sonda onu da qeyd edeyim və buradan rektora səslənirəm ki, bax, bu cür düşük hərəkətlərlə siz bir daha sübut edirsiniz ki, bugün Azərbaycan
təhsil sistemi yox vəziyyətindədir və Azərbaycan təhsil sistemi sizin kimi savadsız insanların əlindədir. Yeniləşdiririk də, neynirik? Bir lazımsa cəhalətlə güləşmək bir çarədir, ancaq yeniləşmək.